Her vaxtınız xeyir değerli izleyiciler, habere geçmezden önce kanalımıza abone olup videonu beğenip ve sonunda bu hafta öz fikirlerinizi yazmağı unutmayın. İndi ise keçek habere. Azerbaycan MDB ülkeleri üzere pensiya yaşına göre liderdi. Məsələn, Türkmenistanda kadınlar için pensiya yaşı 57, kişiler için 62 olduğu halda Azerbaycanda kadınlar 62,5, kişiler 65 yaşına çatdıqdan sonra pensiyaya çıxa bilərlər. Qeyd edək ki, Azerbaycan əhalisinin cəmi 7%-ni 65 yaşdan yuxarı insanlar təşkil edir. Bugün ölkəmizdə kişiler için pensiyaya çıxma yaşı en yüksek həddi. Dövlət Statistika Komitəsinin açıqladığı statistik rəqəmlərə görə bir il ərzində ölkəmizdə 65 yaşdan daha tez dünyasını dəyişənlərin sayı 22.911 nəfərdir. Son açıqlanan statistikaya görə 33.000 nəfər 64 yaşdan sonra dünyasını dəyişir. Bu rəqəmlər də göstərir ki, hər il minlərlə insan şəxs pensiya yaşına çatmamış dünyadan köçür. Bəs görəsən, Azərbaycanda pensiya yaşı aşağı salına bilərmi? İqtisadçı ekspert Natiq Cəfərli Sputnik Azərbaycanın açıqlamasında bildirib ki, Azərbaycanda pensiya yaşının artırılması yanlış adım idi. Onun sözlərinə görə demografik dalğaları zəif olan ölkələr pensiya yaşının artırılması yolu ilə əmək bazarında işçi problemini həll etməyə çalışırlar. Azərbaycanda isə belə bir problem yoxdur. Cəfərli deyir ki, dünyadaki trendə uyğun olaraq ölkəmizdə pensiya yaşının artırılması barədə qərar verilməsi doğru yanaşma deyil. Azərbaycanda bu konsepsiyaya yenidən baxmağa ehtiyac var. Azərbaycanda hər il xeyli sayədə insan pensiya almamış vəfat edir. Bu amillər mütləq şəkildə nəzərə alınmalıdır. İqtisadçı bildirir ki, hazırda həmin insanların pensiya kapitalının ailələrə verilməsi təmin olunmur. Azərbaycanda təqaüd konsepsiyasına yenidən baxılmalıdır. Pensiya yaşının azaldılması təmin edilməlidir. Sosial Strateji Tədqiqatlar Mərkəzinin rəhbəri sosial sahə üzrə ekspert İlqar Hüseyni bildirib ki, Azərbaycan keçmiş MDB ölkələri üzrə liderdir. Digər ölkələrə nəzər salsaq görərik ki, orada pensiyaya çıxma yaşı stabil qalır. Azərbaycanda isə pensiyaya çıxma yaşı hər il artırılır. Çox təəssüf ki, Azərbaycanda pensiya yaşı orta ömür həddinə uyğunlaşdırılmır. Dünyada isə pensiya yaşı əhalinin orta ömür həddinə əsasən müəyyən olunur. Azərbaycanda pensiya yaşı müəyyənləşərkən bu meyər əsas götürülür. Ekspert deyir ki, Azərbaycanda son 2 ildə koronavirusun yaratdığı təhlükə insanların ömrünü qısaldı. Koronavirustan ölüm statistikasında yaşlı əhali üstünlük təşkil edir. Elə koronavirusa risk qrupunda da xəstəlikləri olan insanlarla yanaşı yaşlı əhali ön yerdə qərarlaşıb. Belə olan halda hər il pensiya yaşını artırmaq ədalətsizlikdir. 65 il qadınlar üzrə 62 il 6 aydır.